Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Bugün sizə yeni bir 2 mərtəbəli 4 otaqdan ibarət həyət evi çəkib təqdim edirəm. Ev sot yarım torpaq sahəsində inşa olunub. 1-ci və 2-ci mərtəbənin arası manalt betonla tikilib. Həyətinə 2-3 maşın sərbəst şəkildə yerləşir. Evin çöl fasad görünüşünü gördünüz. Hündür padvalı var. 7-8 daş köşə üzərində tikilib. Kombi xətti çəkilib. Qazı, suyu, işığı daimidir. Yerləşir Masazır qəsəbəsində. Marşrut düz evin qarşısından keçir. 569 nömrəli marşrut. Əsas yoldan təqribi 400-500 metr içərdədir. Amma marşrut qeyd etdiyim kimi düz həyətin qapısının qabağından keçir. İndisə keçək evin içinə. Evin içi ilə daha ətraflı tanış olaq. Bura evimizin giriş hissəsidir. Mərmər plənkən yığılıb betonla. Qeyd etdiyim kimi bax, gəzdiyimiz yer beton manalitdir və pelus yuxarıda beton manalitdir. Sağda belə bir mətbəxi yerləşir. Kifayət qədər geniş mətbəxi var. Bütün pəncərələrin qarşısı açıqdır. Hər birinə gün işığı düşür. Burada isə yerləşir evimizin qonaq otağı, geniş qonaq otağıdır. Birinci və ikinci mərtəbədə sanuzeli var. Burada birinci mərtəbədə olan sanuzeldir. Plənkənin altında artıq əşya yığmaq üçün yerdə nəzərdə tutulub. Və qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbəni də çəkib tam şəkildə göstərdim. Və ikinci mərtəbənin koridorudur. Burada eyvana çıxışdır. Öz həyətinə baxan eyvanı var. Masazırda hündür bir ərazidə yerləşir. Burada ikinci mərtəbədə olan sanuzeli. Üç yataq otağıdır. Üç yataq otağın üçü də qarşısı açıqdır pəncərənin. Otaqlar da genişdir. Qiymət barədə məlumat videonun açıqlama bölməsində olacaq, qeyd olunacaq. Girib oradan baxa bilərsiniz. Və kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Bizim Instagram, TikTok, Facebook səhifəsindən də izləyə bilərsiniz. Əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub məlumat alıb, gəlib bu evimizə baxa bilərsiniz. Biz izlədiyiniz üçün təşəkkür edirik. Çox sağ olun.